Qardaş cinayət törədib və məsələni qan tökməklə həll etdiyinə görə Bakı sakini əməlindən peşmandır. Sərxoş və yaralı halda tapılan şəxsin isə kim tərəfindən bıçaqlandığı hələ ki qaranlıq qalır. Suraxanı rayonu Bülbülə qəsəbə sakini Emin Cəfərov onunla eyni məhəllədə yaşayan İsmət Qəmbərovu bıçaqlayıb. Polis əməkdaşları yaralının əməliyyat edildiyi xəstəxanaya gəldikdə Emin Cəfərovun da orada olduğunu görüblər. Araşdırma zamanı məlum olub ki, Sinan ayəsindən yaraladığı İsməti xəstəxanaya Emin özü çatdırıb. Polis bölməsinə gətirilən Emin Cəfərov İsməti qısqançlıq zəminində vurduğunu bildirib. Onun sözlərinə görə 6 aydır ki, məhəllələrində İsmətin onun bacısı ilə əl-ələ gəzməsi barədə söz-söhbət gəzir. Buna son qoymaq istəyən Emin İsmət ilə söhbət etmək qərarına gəlib. Elə hər şey bundan sonra baş verib. Yəni təxminən 5-6 ay bundan əvvəl yəni məlumat çatdı ki, yəni məhəlləyə yayılmışdı ki, mənim bacımla öpüşüb. Ona görə bir neçə dəfə onunla söhbət eləmişəm. Deyib ya hələ bir söhbət olmayıb. Mən də dedim ki, bəs bu söhbətin axırına kimi gedəcəm də mən. Yəni elə belə söhbət deyil, qeyrət söhbətidir. Elə əlimlə çənəsindən itələdim ki, biraz getdi dala. 3-4 dənə tepi vurdum. 2-3 sənə yumruğu vurdu. Burnum zadım qanadı. Yəni istəndim elə vurdum bıçağını. İsməti bıçaqlayan Emin daha sonra ona kömək etmək qərarına gəlib. Vaxtında qəzəbini cilovlaya bilmədiyi üçün peşman olub. Bu hadisədən sonra elə gördüm, dedi qan zad. Elə apardım məhəlləmizə dalana. Dedi, bəs heç kimin xəbəri zad olmasın. Dedi, mənə yaxşı. Götürdüm, apardım qapımızın ağzı, su zad çıxartdım. Dəsmal zad. Köməkliyi elədim, təmizlədi, zad elədi. Ondan sonra Bülbülə də Piriyəcə qalxdım, taksi tutdum, gətirdim məhəlləyə, qapımızın ağzına. Oturdurdum taksiyə, apardım savunçuya. Gəldim elə qeydiyyatsız rəngincə, 15-20 dəqiqə keçdi, polislər gəldi elə, apardı. Nizami rayonunda da qanlı hadisə baş verib, Qaraqarayev prospektində yol kənarında qan içərisində yatan şəxsi görən və